Koronavirus pandemiyası dünyanı cəngine almaqda davam edir. COVID-19 infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısını almaq məqsədi ilə Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası və Real TV-nin Evdə Qal Cəmiyyəti Quru adlı ictimai monitoring və məlumatlandırma aksiyası davam edir. Kampaniya çərçivəsində qeyri-hökumət təşkilatlarının üzvləri paytaxtın Nərimanov rayonunda vətəndaşlara Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə və elan edilən xüsusi karantin rejiminin tələblərinə riayət etməyi tövsiyə etdilər. Lakin paytaxt sakinləri hələ də vəziyyətin ciddiliyinə məhəl qoymurlar, maska və əlcəklərdən istifadə etmirlər. Yəqin ki, koronavirusdan bağlı məlumatlısınız. Bax, amma baxıram ki, əlinizdə nə əlcək var, nə maskanız var. İndi evdən çıxdım, bura düşüb qalxıram bari. Bir saniyədə yoluxa bilərsiniz. Apteklərdə olsanız da heç birində yoxdur. Heç birində yoxdur. Yox, heç birində yoxdur. Hamısını bayağıdanlar gəzmişik, heç birində yoxdur. Necədir apteka yaxınlaşmışsınız? Demək olar ki, dünəndən bu günə heç birində yoxdur. Bir 10 dənəsinə yaxınlaşmışıq, nə var orada heç birində yoxdur. Bax, bütün günü insanlarla təmasda olursunuz. Nə maskanız var, nə əlcəyiniz var. Siz özünüzün sağlamlığını... Nə apteka girmişəm, nə əlcək tapıram, nə maska, nə əlcək tapmaq olmur. Neçə yerə getmişsiniz? Evin yanında, oraya, metrodan biraz bu tərəfdə, apteklərdə. Aidiyyəti orqanlar. Bu vətəndaşın özünün dediyinə nəticə çıxaracaq və bir neçə yerdə də olubdur. Bizə maska ilə bağlı özlərinin iradlarını bildiriblər. Niyə maskanız yoxdur? Siz maska taxmasanız, xəstələnsəz necə? Hansı yaxşıdır? Siz əgər bir maska bağışlasaq, istifadə eləyəcəksiniz? Buyurun, onda biz sizə bunu bağışlayaq. Bunların bu qruplarından tutun, istifadə edin. Burada qədər çəkin, alta qədər də çəkin. Sağlam olun və ətrafınızdakiləri də marifləndirin. Biz şəhərin bir neçə nöqtəsində artıq monitoring keçirdik və insanların 80%-ində maska olmadığının şahidi oldu. Onlara yaxınlaşanda ki, niyə maskanız, əlcəyiniz yoxdur? Hər biri bizə bunu dedilər ki, apteklərdən tapmırıq. Misal olaraq, çox istəyərdim sizinlə, gedək bir neçə aptekdə də olaq. Mən də şahidi oldum. Bugün mən sizin proqrama gələndə özüm bir neçə apteki gəzdim, bunları tapa bilmirdim. Gedək biz də bir baxaq görək, həqiqətən mi, doğrudan mı ərazilərdə, ümumiyyətlə apteklərdə spirt, maska və əlcək yoxdur? Üst tutduq apteklərə. Əczacılar deyir ki, 2-3 gündən bir bizə bir qutu maska gəlir. Qutunun içərisində isə 50 ədəd maska var. Maskalar isə limitlə satılır. Hər bir şəxsə əvvəllər 2 ədəd maska satılırdısa, artıq hər bir şəxsə 1 ədəd maska satılır. Öyrəmək istəyirik apteklinizdə. Maska, əlcək, spirt var mı? Əlcək var, spirt də var. Amma maska yoxdur. Gündə bir dəfə verirlər bir paçka, 50 ədəd. O da 10-15 dəqiqə tutar. 3 gündən birə nə qədər maska verirlər sizə? 3 günə 50 dənə. Bu eləyir 15. Əhali də bu qədər çox. Nə deyim, yəni bizə gələn maska budur. Bugünkü monitoringimizin nəticəsi olaraq biz vətəndaşların şikayətlərini, arzularını dillədik və apteklərə gələsi olduq. Apteklərdə də vətəndaşların dedikləri üstə-üst təsdiqini tapdı ki, maska yoxdur, bəzi yerlərdə əlcək yoxdur, spirt yoxdur və çox təəssüf edirəm ki, bax bu Planet aptekində indi dedilər ki, 3 günə 50 bizə maska verirlər. 3 günə 50 maska elə bir saatin içində qutara bilir. Gəlin bir şey deyək, əgər insanlardan evdə otur, cəmiyyəti qoru tələbini qoyuruqsa, onda bir ailədə 5 nəfər var. Bu adamlar maskanı necə almalıdırlar? Demək, o 5 ailə üzvü çıxmalıdır, gəlməlidir aptekaya, maska almalıdır. Bu da potensial virusu özünə götürmək deməkdir. Ona görə də insanlardan əvvəlcə tələb eləməkdə, biz onlara şərait yaratmalıyıq. Qeyd edək ki, apardığımız monitoring işlərini vətəndaşlarımız yüksək qiymətləndirdi. Xatırladaq ki, mart ayının 24-dündən ölkədə xüsusi karantin rejimi elan olunub. Hər kəsdən xüsusi karantin rejiminin tələb və tövsiyələrinə əməl etmələri tövsiyə olunur.